Azərbaycan şəxsiyyətinə salam. Rəcəb Təyyib Ərdoğan Azərbaycandadır. Daha dəqiq desək, Şuşadadır. Və Ərdoğanın məhz Şuşaya səfəri özündə çox mənaları birləşdirir. İlham Əliyev və Rəcəb Təyyib Ərdoğanın bir yerdə Şuşada olması Qafqazın ümumi ab-havasının istər siyasi, istərsə iqtisadi nöqtəyə nəzərdən dəyişməsinə çox güclü təkan verə bilər. Elə bu istiqamətə danışma niyyətimiz var. Politoloq Yeganə Hacıyeva, Real Intervivdə qonağımız. Yeganə xanım, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir, İlqəbə. Həqiqətən də iki liderin Şuşada bir yerdə olması, düz marşrutlar da çox maraqlıdır. Məhz Füzuli istiqamətindən, avtomobil yoluna Şuşaya. Burada çox vacib görüşlər, bəyanatlar. Ümumilikdə prezidentlərin məhz Şuşada belə görüşü gələcəkdə bizə hansı məqamları vəd verə bilər? Aha. Öncəliklə, həm dəvətə görə, həm suala görə təşəkkür edirəm. Sizin də qeyd etdiyiniz kimi, Şuşa səfəri məhz istər daxili, istər xarici mesajlarla bol səfərdir. Prezidentlərin Şuşada görüşməsi, daxili cəmiyyətdə mesajları elə fikirləşirəm ki, hamı aydındır, amma xarici mesajları çox genişdir. Bu, deməkdir ki, Şuşa nəinki Azərbaycan üçün, həmçin Türkiyə üçün də müqəddəs bir şəhərdir və daha öncə də bir neçə dəfə təkliflər səslənmişdi ki, Şuşa həm də İslam mərkəzi olaraq, Türk mərkəzi olaraq, Türk xalqları mərkəzi olaraq qəbul olunsun. Əslində, bunun rəsmi bir rəsmiləşməsinə ehtiyacı olmasa da, amma təsəvvürlərdə və düşüncələrdə bu doğrudan belədir. İstər Azərbaycanda, istər Türkiyədə cəmiyyət üçün Şuşanın əhəmiyyəti birinci dərəcəli vətən, dövlət, ardınca Şuşa. Yəni, belə bir yanaşma xalq və belə deyək, vətən birləşməsindən hər bir Azərbaycanlının, mən elə fikirləşirəm, həmçində Türkün də mənəvi dəyərlərin maddi tərənnümüdür. Yəni, mənəvi, o şeylər ki, mənəvidir. Bax, məsələn, Şuşa Azərbaycanda tarixən genofon bir neçə mərkəzdən biri olduğuna rağmən, mədəniyyət mərkəzi olduğuna rağmən, hətta elm və mədəniyyət mərkəzi olduğuna rağmən tarixən, həm də mənəvi bir bağı var idi. Azərbaycanın hansı ərazisindən asılı olmayaraq olması, hamı Şuşalıdır. Hamı Şuşalıdır. İndi də nə mutlu bizə ki, həm də bugün Türkiyədə də hamı Şuşalıdır və əslində bu çox böyük görüşü, çox vacib görüşü Şuşadan izləmək həm xoşbəxtlikdir, həm fərəhdir. Çox gözəldir bir sözünə. Bax, mənim üçün burada maraqlı olan məqamlardan biri nədir? Biz bir qayda olaraq müharibə başa çatandan sonra regionda ümumilikdə vəziyyətin hansı istiqamətə ən əsası da iqtisadi nöqtəyə nəzərdən dəyişməsi barəsində düşünürdük və ölkə prezidenti İlham Əliyev bu barədə dəfələrlə danışırdı və 3+3 platforması əsas götürülmüşdü. Ola bilərmi ki, məhz Ərdoğanla Əliyevin görüşü, Şuşa görüşü, konkret olaraq 3+3 platformasının nəhayət ki, startına imkan versin. Çox maraqlı bir məqama toxundunuz. Öncəliklə, bu konkret bu suala cavab verməmişdən öncə bir neçə məqama toxunmaq lazımdır. Məsələ ondadır ki, son illər qlobal səviyyədə enerji resursların aid olduğu, enerji resursların məskəni olan regionlar üzərində bir yarışma, onları əldə etmək üçün bir yarışma mövcud idi və biz istər yaxın şərqdə, istər Liviyada, istər və digər regionlarda məhz enerji resursların uğrunda bir mübarizəni izlədik. Əlbəttə, bu enerji resursları uğrunda mübarizə bitəndən sonra bunun ikinci mərhələsi kimi bu resursların daşınması üçün önəmli strateji olan regionlar üzərində bir mübarizə başlamalıydı və bu, bunun ikinci bir pilləsi idi və biz bunu haradasa 2010-cu ildən sonra yaxın şərqdə başlayan bu proseslərdən sonra növbənin Mərkəzi Asiya, Cənubi Qafqaz və s. bu regionlara çatacağını əvvəldən proqnoz edirdik. Və sizin konkret sualınızın cavabı olaraq, Azərbaycanın 44 günlük vətən müharibəsində öz torpaqlarını azad etməmişdən öncə Azərbaycanın işğal altında olan nəzarətsiz torpaqlarda bir offshore daşınma həyata keçirilir o istiqamətdən və müəyyən məqsədlər üçün, çirkli məqsədlər üçün hal-hazırda biz Zəngəzur koridoru dediyimiz koridordan istifadə olunurdu və biz bir neçə məqamı yada sala bilərik. Məsələn, çox məşhur araşdırmaçının Dağlı Qarabağla bağlı Narko Qarabağ adlı bir kitabı var idi, hansında ki, o 3 il ərzində Qarabağda yaşayanda əslində Qarabağın necə bir narkotrafik mərkəzi olduğunu və Avropaya qədər uzanan bir çirkli cinayətkar şəbəkənin olması haqqında qeyd etmişdi. Yəni, konkret sizin sualınızın cavabı olaraq, kommunikasiyalar uğrunda mübarizədə əlbəttə Azərbaycan
44 günlük müharibəli öz torpaqlarını azad etməklə bir reallıq ortaya koydu. Bu reallıq ondan ibarət idi ki, 44 günlük müharibəyə qədər Cənubi Qafqazdakı reallıq 44 günlük müharibədən sonra deyil. Və burada əlbəttə bu reallıqda dəyişikliklər qalib ölkə kimi Azərbaycanın xeyrinədir. Hər nə qədər də bunu kənardan, elə Azərbaycanın içində də bu və ya digər qruplar, oponent qruplar göstərməyə çalışırlar ki, bu belə deyil və biz Zəngəzur koridorunun və ümumiyyətlə bu yeni reallıqların əhəmiyyətini kifayət qədər məqsədli şəkildə artırırıq, amma bu belə deyil. Reallıq ondan ibarətdir ki, yeni reallıqlar Cənubi Qafqazda strateji nəqliyyat xabı yaratdı və bu xab da bu günləri sizin də qeyd etdiyiniz o formatlar, üçlü və daha artıq formatlar özünü mütləq göstərəcək və bu yeni reallıqlardakı, bu yeni kommunikasiyalarda Azərbaycan və Türkiyə bir qardaş eyni mövqədən çıxış edirlər, eyni maraqlara xidmət edirlər. Burada bir haşiyə də çıxmaq lazımdır ki, Cənubi Qafqazdakı bu yeni kommunikasiyalar təksə Cənubi Qafqazdan deyil, Cənubi Qafqazdan keçid edəcək mövcud və yeni nəqliyyat xətləri üçün çox cazibədardır. Qiymət olaraq bu daşınmaları aparanlar üçün çox sərfəlidir. O yüzden çok vacip Şuşa görüşü Azerbaycan Prezidenti ve Türkiye Cumhuriyeti'nin Prezidenti ile orada imzalanacak geniş əhatəli bir sənədlər, razılaşmalar təkcə regionla deyil, regiona aşan razılaşmalardır. Və o razılaşmalar haqqında hələ media anons getmədən, o üstdən qeydlər etmirik, amma anons olaraq bunu biz verə bilərik ki, təkcə Cənubi Qafqazda daşımalarla deyil, həmçinin Cənubi Qafqazdan keçən daşımalarda iki qardaş, iki dövlət bir mövqədən çıxış etməsi, əlbəttə təhlükəsizlik anlamı, Cənubi Qafqazdakı təhlükəsizlik, bir NATO ölkəsi kimi Türkiyənin burada rolu, güclər balansının Cənubi Qafqazda qorunmasında Azərbaycanın məqamı, Azərbaycanın bu istiqamətdə təhlükəsizlik sistemində bənd olduğu imkanlar və yeni təkliflər. İndiyə qədər qəribə tərzdə NATO, ki əslində dünən biz gördük ki, NATO-nun baş katibi Gürcistana qapılar açıqdı, amma həm də əlavə etdi ki, müəyyən problemlər həll edilsin sonra. Ki artıq Azərbaycanın problemləri yoxdur, əlbəttə var məqamlar, bir neçə məqamlar onlar həll edilməlidir və 3 və 5 il ərzində Azərbaycan hökumətinin və ölkə rəhbərliyinin ortaya qoyduğu strategiyası üzrə bu məqamlar da aradan qaldırılmalıdır və mən buna çox qətiyyətlə inanıram. Və bu istiqamətlərdə Cənubi Qafqaz, yenə də dediyim kimi təhlükəsizlik anlamında, məsələn Azərbaycandan Türkiyənin yeni reallıqlarda birgə davranışı və bundan özlərinin və tərəfdaşlarının faydası. Çox geniş. Təhlükəsizlik məqamı bir neçə dəfə dediniz, mənə çox maraqlıdır. Türkiyə, məhz bu görüşdən sonra, mən qarşı müqaviləsini yadıma saldım, Qarabağda Türkiyə, məhz Qarabağın təhlükəsizlik qarantı kimi çıxış eləməsi ilə bağlı hansısa bir məqamlar mümkün ola bilərmi? Öncəliklə, Azərbaycanla siz çox maraqlı bir məqama toxunuz və bu sual biz Azərbaycanda cəmiyyətdə çoxlar narahat edir. Mövcud razılaşmalar mövcud Azərbaycan və Türkiyə hər bir razılaşmaları, hansı ki Azərbaycanın, Azərbaycan ərazisində Türkiyənin dost, qardaş, xoş məramlı hərbi belə deyək, mükəlləfiyyətini qəbul edir. Və biz bu razılaşmaların bu və digər formada təlimlər vaxtında, daha sonra təlimlərdən sonra Azərbaycanda mövcud olan hələ avia bazalar deməyək, amma buna gedən proseslər deyək, tənzimlənən bir neçə məqamlar var. Amma çox vacib şərtdir ki, 10 noyabr razılaşmasından sonra orada da qeyd edilən məhz təhlükəsizliyin qarantı kimi Rusiya və Rusiya sülh məramları və Türkiyənin ümumi sülhə nəzarət belə deyək, mexanizmlərinin kənarda, həm də Türkiyənin bu sizin dediyiniz kimi Qarabağda bundan kənarda nələr edə bilər, onlara hansı yeni təkliflər ola bilər, onlar hansı yeni təklifləri edə bilərlər və ümumi bir razılaşma necə ola bilər. Mənim şəxsi fikrim ondan ibarətdir ki, bunun üçün geniş imkanlar var. Öncəliklə, bu imkanlar iki dövlətin Cənubi Qafqazda maraqlarını və mənafilərini möhkəmləndirəcək. Bu çox vacibdir. Bu həmçinin bu iki qardaş dövlətin tərəfdaşlarının maraqları deməkdir. Baxın, Azərbaycan 44 günlük vətən müharibəsindən sonra verdiyi mesajların hamısında biz və tərəfdaşlarımız, Avropadakı tərəfdaşlarımız və dünyadakı tərəfdaşlarımız sülh və stabilliyə xidmət edən bir ölkə kimi
öz maraqları çərçivəsində, faydalı, qarşılıqlı faydalılıq çərçivəsində bu yaranmış yeni şəraitdə özünün deyil, həm də tərəfdaşlarının maraqlarının qorunması, iqtisadi maraqlardan əlbəttə söhbət gedir burada, qorunmasında yeni təklifləri həm açıqdır, həm fikrimcə irəli sürülə bilər. Konkret olaraq bu mövzuda hər hansı bir razılaşma ən azından anons olmadığı üçün danışmaq ehtimalən danışa bilərik, amma konkret razılaşma olmadığı üçün biz hesab edirik ki, bu müzakirə səviyyəsindədir, amma əgər proseslər, belə deyək, 20 iyun Ermənistandakı seçkilərdən sonra hakimiyyətə gələn yeni güvənin mesajları və onların belə deyək, məramı istiqamətində, həmçinin bu məramın regionda və regiondan kənardakı güclərin dəstəklənməsi istiqamətində dəyişə bilər. Mən əlbəttə çox buna ehtimal etmirəm, amma bu bir versiyadır. Ona görə fikrimcə bu mövzu ətrafında müzakirələr var. Məhz erməni mətbuatı, mən bunu neçə günüydü diqqətlə izləyirdim və Rəcəb Tayyib Ərdoğanın Azərbaycana gəlişinin vaxtı nə qədər qısalırdısa, düşmən mətbuatında məqalələr, yazılar, onların analitikası getdikcə artırdı və dünən artıq pik həddinə gəlib çatmışdı. Seçkilər artıq kənardadır tamamilə. Və bundan çıxış edəndə mənə indi çox maraqlıdır. Bəli, hansısa bir təxribatdan söhbət gedə bilməz, bunun onların cəsarəti, nə gücü heç nəyə çatmaz. Bu dəqiq. Amma siyasi nöqtəyi nəzərdən baxanda, onlar da bəlli məsələdir ki, bu görüşü çox diqqətlə izləyirlər. Bəli. Özünü Ermənistan hakimiyyətində görən hər bir həmin o namizədlər və istisna olunmur ki, onlar da hansısa bir əks məqamlarına hazırlayırlar. Çox güclü, çox gözəl bir görüş keçəcək. Bu 100%-dir. Çox böyük nailiyyətlərə əldə edəcək. 100%-dir. Düşmən tərəfin və yaxud ümumiyyətlə regionda Azərbaycan-Türkiyə birliyini görmək istəməyən qüvvələrin narahat olduğu məqamlar və onların bizə qarşı ata biləcəyi addımlar. Siz çox maraqlı bir məqama toxundunuz ki, səfər yaxınlaşdıqca gərginlik biraz da artırdı və dünənləri seçki öncəsi bütün kampaniyalarda görüşlərin hamısının əsas səbəbi məhz Ərdoğan və Prezident İlham Əliyevin məhz Şuşa görüşü idi. Və siz də qeyd etdiyiniz kimi onların dırnaq arası belə deyək, proqnozları və analitikası, hansı ki onları həm də fantastik analitikaları adlandıra bilərik. Amma onlara rəğmən onların da bir yanaşması var idi ortada. Öncəliklə bunu deyim ki, hal-hazır ki, dövr üçün hər nə qədər də qarşı tərəfin sözlərinə və məramına etibar və güvən etmək, güvənmək çətindir, çünki biz onları tanıyırıq ən azından. Amma buna rağmen hal-hazır ki dövrdə seçkilərin heç birində bir neçə belə deyək, mesajlardan kənarda 10 noyabr razılaşmasının pozulmasına yönəlik bir çağırışlar deyil. Bu, Azərbaycan üçün heç nəyi dəyişmir. Məsələ ondadır ki, Azərbaycan, məsələn, orada mövcud güclər, siyasi qruplardan söhbət gedir, kimlər qalib gələ bilər, Levan Terpetrasyan və onun əhatəsi, bu o deməkdir ki, o belə deyək, prezidentdir ki, onun Ermənistandakı prezidentliyi dövründə torpaqlar işğal olunub, Xocalı soyqırımı olub, ardınca Köçəran və Sərgisan Xocalı soyqırımının iştirakçısı və Azərbaycana qarşı cinayətlərdə icra edici qismində olan prezidentlər olublar və nəhayət onların işğal etdiyi torpaqları daha möhkəmlənmək üçün daha çox torpaqlar işğal etmək iddiasında olan Paşinyan. Yəni, mövcud bu üçlü və əlbəttə digərləri, belə deyək, onların şansları mövcud reallıqda o qədər də güclü olmadığı üçün bu üçünün ətrafında danışırıq. Kimin necə seçilməsindən asılı olmayaraq orada, mən fikrimcə, onlara bir razılaşmasına yönəlik əks mesajlar mesajdan kənara getməyəcək və onların fəaliyyəti. Çünki Ermənistan üçün ümumilikdə, məsələn, indi o razılaşmalar nə deməkdir? Uzun illər biz blokadadayıq deyən Ermənistan blokadadan çıxır. Və belə çıxır ki, Ermənistan blokadadan çıxmaq da maraqlı deyilmiş, yəni bu çağırışlar ona olur. Amma əlbəttə bunu da qəbul etməliyik ki, regiondakı bu yeni reallıqda Azərbaycan və Türkiyə güclənməsindən və regionda bu reallığın Azərbaycan maraqlarına xidmət etməsindən narahat olan kənar qüvvələr, Fransa, digər və s. qüvvələr, onların davranışlarından Ermənistan daxili motivasiya alanlar var və onlar, məsələn, biz görürük, son iki gündə məhz
keçən həftə belə deyək də, məhz həftə sonları Kəlbəcər istiqamətində görüş ərəfəsində görüşün artıq təsdiqləndiyi bir zamanda iki gün dalbadal təxribatları gördük. Bu təxribatlar seçkiyə yaxın daha aktiv olacaq. Amma bu ümumilikdə heç nəyi dəyişmir. Burada bir məqamı da qeyd etmək istəyirəm. Bizim Azərbaycanda da bunun ətrafında çox geniş müzakirələr oldu, amma bunu mütləq cəmiyyətimizdə daha aydınlıq olsun deyə deyilməlidir. Bizim məhz 15 terroristi geri qaytarmaqla əldə etdiyimiz xəritələr və ümumiyyətlə terroristlər niyə geri qaytardı deyə Azərbaycan hökumətindən hesab sormaq istəyən oponent qruplar və daxili ictimai siyasi fəallar və s. Baxın, biz ümumiyyətlə bu keçən müddət aralıqda biz onu gördük ki, bu terroristlərin üzərindən Azərbaycana qarşı çox geniş təzyiq və təsir alətləri formalaşdıran dairələr var. Bu dairələr koalisiya formasında məhz 2020-ci il Avropa oyunları, UEFA belədəki futbol oyunlarına söhbət gedir. Onun ərəfəsində bir koalisiya formalaşdırmışdılar, hansılar ki, sadəcə gün gözləyirdilər ki, başlayan kimi onlar da başlasınlar. Çünki bütün dünyanın qlobal media qurumlarının diqqəti bura cəmlənmişdi və onlar bundan istifadə edib bizə qarşı çox böyük bir kampaniya aparacaqdılar. Kampaniya haqqında qısaca onu demək olar ki, məhz bu teröristlərin geri qaytarılmasını alqışlayan dairələrin siyasına baxmaq, bu kampaniyanın miqyasını təsəvvür etmək olar ki, o kampaniya necə olacaqdır. Bu məqamın birinci tərəfi, Azərbaycan bu kampaniya başlamadan bunu dayandırdı. Bir. İkinci, əlbəttə biz Ağdamla bağlı 97 min minada partlaya biləcək, ölə biləcək insanlarımızı xilas etdik. Biz qaçqınlarımızı geri qayıtmasını, məcburi köçkünlərimizi və uzun illərdə həyat, belə deyək, dünyasını dəyişmiş qohumlarının qəbrini görməyən insanları o şansı tanıdıq onlara. Yəni, bizsiz bu çox ağrılı bir mövzudur və gəncliyində köçkün düşmüş insanlar artıq yaşlıdırlar və onlar orada bastırdıqları əzizlərini görmək istəyirlər və bu əslində onlara tanınmış bir şansdır ümumilikdə və bu istiqamətdə əlbəttə Azərbaycan belə deyək, təhlükəsizliyin möhkəmləməsi istiqamətində atdığı adımlarda, özünə qarşı olacaq adımlarda və əlbəttə Ağdamın qurulmasında illərə deyil, aylara qədər qısaldacaq bir adımlar atdı və bu çox uzaq görən siyasət və bunu sadəcə daxildə də alqışlamaq lazımdır. Ərdoğanın məhz bu səfəri Türkiyənin iqtisadi nöqtəyi nəzərindən Qarabağa çox güclü surətli gəlişi kimi adlandırıla bilərmi? Mütləq deyir ki, oraya kimsə silahla gəlsin. Yox, sadəcə olaraq faktiki maliyyə ilə oraya gəlməyin özü nə dərəcədə? Bilirsiniz, dünyada ümumiyyətlə mövcudluğun bir neçə şərtləri var, formaları var. Hərbi mövcudluq, siyasi mövcudluq, maliyyə mövcudluğu. Ümumiyyətlə, bunlardan ən güclüsü maliyyə mövcudluğudur. Maliyyə olan yerə daha sonra siyasət də gəlir, hərbi də gəlir, əgər ehtiyac varsa, maliyyəyə təhlükə varsa bu formada. O yüzden o iqtisadi, belə deyək, onsuz da prezident səviyyəsində 44 günlük müharibədən sonra rekonstruksiya və bərpa işlərində Türk şirkətlərinin mövcudluğu belə deyək, etiraf edilmişdi və qəbul edilmişdi, hətta təklif olunmuşdu. Amma indi razılaşmalar hansılar ki imzalanacaq? Bunlar baxın, bu regionda işləyə biləcək xarici şirkətlər Türkiyə və digər Avropa, İngiltərə, Almanya və s. Polşa, İtaliya. Ümumi bir, belə deyək də, bir imkandır ki, hansı bir-birlərlə tanış olmaq və daha sonra daha fərqli regionlarda bir yerdə fəaliyyət göstərmək imkandır. Yəni, bu iqtisadi şərait hansı ki, mümbit platforma, iqtisadi platformadan söhbət gedir, formalaşıbdır. Bu platforma regionunu çox aşacaq, bölgəni çox aşacaq və daha sonra burada bir yerdə işləyən şirkətlər tanışıqlar üzərindən digər yaxın şərqdə, Avropanın özündə və s. imkanlar edəcəklər və o cümlə ki, biz və tərəfdaşlarımızın marağı məhz bu, bunu ehtiva edirdi özündə. Və yekun olaraq da onu deyim ki, Ərdoğanın Azərbaycana səfəri hər bir Azərbaycanlı kimi mən və əminəm ki, sizi də sevindirir və çox xoşbəxtdir ki, biz torpaqlarımızın azad olunmasından sonra baxmayaraq ki, qismən bir neçə problemlərimiz hələ var və onu mütləq biz birlikdə həll eləyəcəyik. Və ondan sonra belə bir törəni izləmək çox xoşdur. Sizə də təşəkkür edirəm dəvət etdiyinizə görə. Minnətdarım sizə, Yəni xanım. Çox sağ olun, uğurlar. Politolog Yəni xanım Hacı var, Yalın TV-də bizim qulağımız idi və məhz onun dediyi bir sıra məqamları xüsusilə yadda saxlamaq lazımdır. Söhbət gələcəkdən gedir. Ərdoğan və
Əliyevin görüşündə çox məqamlar var ki, bu yaxın iki gün ərzində bütün bunların hamısıyla özümüz şəxsən tanış ola bilərik. Və bu görüş bizi Qafqaz olaraq çox sözün yaxşı mənasında uzaqlara apara bilər. Salamat qalın, əsas olun.